Bakıda ər və arvad bir-birini bıçaqlayıb. Mərdəkan qəsəbəsində 1978-ci il təvəllüdlü Namiq Rəsulov və onun həyat yoldaşı 1984-cü il təvəllüdlü Fərqanə Rəsulova ailə münaqişəsi zəminində bir-birinə bıçaq zərbələri indirib. Namiq Rəsulovda 7, Fərqanə Rəsulovada isə 8 bıçaq yarası aşkarlanıb. Hər iki şəxs əməliyyat olunaraq reanimasiya şöbəsinə yerləşdiriliblər. Hadisənin təfərrüatı Xəzər rayonu polis idarəsində araşdırılır.